Salam, hörmətli izləyicilər. Bugünkü dərsimiz inşallah bu qazların sıxlığı, nisbi sıxlıq və qaz qarşınlarına aid hesablamalar bölməsindən olacaq. Burada hesablama aparmaq üçün, demək, birinci sualda nə deyir bizə? 0 tam %25 mol CO2 və 0 tam %25 mol N2-dən ibarət qaz qarşılığındakı molekulların sayını hesablayın. Bunun üçün ilk öncə bunların mol miqdarlarının cəmini tapmaq lazımdır. Yəni ki, 0 tam %25 üstünə gəlinsin 0 tam %25 0 tam %5 edəcək 0 tam %5 0 tam %5 mol 0 tam %5 mol bilmirəm nə qədərdir x qəbul edərəm 1 mol isə 6 tam %2 vurulsun 10 üstü 23 edəcəkdir yəni bunu burada yazdım ruçkadan hesablayasam problem var burada x də bərabərdir edəcək 3 tam %1 vurulsun 10 üstü 23. Bu da ki, C variantına uyğun gəlir. İkinci suala baxaq. İkinci sual 0 tam %5 mol CO2 və 11 tam %2 litr SO2-dən ibarətdir bu qarışıq. Demək, burada da oksigen atomlarının sayını soruşur. 0 tam %5 mol CO2-də oksigen atomlarının sayı. Görürəm ki, burada 2 dənə oksigen atomu var bir dənəsində, amma 0 tam %5 olduqda bu 2-ni 0 tam %5-ə vırıb bir oksigen atomu olduğunu yazarıq. 11 tam %2 litr özü 0 tam %5 moldur. 0 tam %5 moldur. 0 tam %5 molu 2-yə vırdığımız zaman bu da 1 mol oksigen atomu verəcəkdir. Görürəm ki, hər ikisində 1 mol oksigen atomu var. Bunların cəmi də ki, 2 mol edir. 2 mol edir. Bu zaman bunu sayla ifadə etdiyimiz zaman vuraram 6 tam %2 vurursun 10 üstü 23-ə. Bu da ki edər 12 tam %4 vurursun 10 üstü 23 ki bu da B variantına uyğun gələcək ikinci sualda. Sonra üçüncü sual, normal şəraitdə X2H4 qazının sıxlığı 1 tam %25-dir, X elementinə nisbi atom kütləsi. Nisbi atom kütləsini tapmaq üçün ilk öncə bizə bu qazın MR-i lazımdır. MR X2H4 bərabərdir 2X plus 4M. Bu 1 molun kütləsidir və sıxlıq düsturuna əsasən, yəni ki, rho bölünsün, m bölünsün, rho bərabərdir 22, m bölünsün 22 tam %4. Buradan 2x plus 4-ü hesablayıb taparıq. 2x plus 4 bərabərdir. Rho-nun da ki, bizə 1 tam %25 verib, 22 tam %4-ə vırdığımız zaman eləyəcək 28. 2x bərabərdir. 24, x bərabərdir 12 çıxacaq buradan. Bu da ki, burada D variantına uyğun gəlir. Üçüncü sualda. Dördüncü suala keçid alaq. Normal şəraitdə 3-dən %36 litr helium və 4-dən %48 litr neondan ibarət qaz qarışığının kütləsi neçə qramdır? 3-dən %36 litr heliumun əvvəl fərq etmir, elə litrə görə də hesablaya bilərik. 3-dən %36 litr heliumun kütləsini bilmirəm nə qədərdir, amma qaz olduğuna görə 22 tam %4 litr heliumun kütləsi burada qeyd edilib 4 qramdır. X-i buradan tapdıqda 0 tam %6 edəcək tənasüb əsasən. Neonun kütləsini hesabladıqda
4,48 litri bilmirəm nə qədərdir, Y qəbul edək bunu. Amma 22,4 litrinin 20 qram olduğunu burada göstərə bilər elə. Çünki bunlar bir atomlu maddələrdir, bəsit maddələrdir. Y bərabərdir, çıxacaq 4 qram. Bizdən də X plus Y istəyir. Bu da 4,6 edər. Çünki bundan bunu topladıq. 4,6 B variantına uyğun gələcəkdir. Növbəti sual, 5-ci sual. SO2-dən və 0,75 mol N2-dən ibarət qarışığın kütləsi neçə qramdır? SO2-nin kütləsini bilmirəm, X qəbul edirəm. 0,75 mol N2-dən ibarət qaz qarışığının, 0,75 mol dedikdə N2-nin də kütləsini bilirəm ki, 25-dir. 28-dir, burası 28-ə. Bunları topladıqda kütlə 25-ə bərabər olmalıdır. Hesabladığımız zaman 0,75-i 28,4,3,21 eləyir. Yəni ki, x plus 21 bərabərdir 25-ə. X bərabərdir 4-ə. Yəni ki, karbon kütləsi də buradan 4 qram çıxır. Karbon qazının kütləsi. Bu da C variantına uyğun gəlir. 10 metr kub metan və 2 metr kub hidrogen neçə dəfə ağırdır? Bunun tam izahı belədir. 10 metr kub metan deyir. 10 metr kub metan və 2 metr kub hidrogen deyir. Bu zaman hesablama aparmaq lazımdır. Demək, həcmlərə uyğun. Bilirik ki, nü 1 bölünsün nü 2 bərabərdir. Biz bu, keçən dərsimizdə demişdim, V2. V1 bölünsün V2-yə. Nü 1-in yerində demək, M bölünsün böyük M-də, yəni molar kütlə yaza bilərəm. Yəni ki, belə bir ifadə alınır buradan. Nü 1-in yerinə yazaram ki, M1 bölünsün və yaxud da M hidrogen bölünsün. M hidrogen sonra M CH4 bölünsün. M CH4 bərabərdir. 10 bölünsün, daha doğrusu bunun həcmi 10-dur. Burada yazaram, 2 bölünsün 10. 2 bölünsün 10. Bu da bizə verəcək 5-də 1. 5-də 1. MH2 hidrogen üçün bilirəm ki, hidrogenin ayəri 1-dir, amma MR-in tapdığı 2 olacaqdır. Yəni MH2 2 olacaqdır. Sonra bu hesablama ardın apardıqda yazacağım ki, burada MH2 vırılsın. MCH4 bilirəm, yuxarı qalxır. Da bu riyaziyyatda hesablamanı özümüz eləyə bilərik. MCH4 16-dır. Sonra bölünsün. 2 vırılsın. MCH4 bərabərdir. 5-də 1-ə. Amma bu ixtisar getdi 8 dəfə. 8-i də 5-ə vurduqda 40 dəfə eləyir. Qayda qalır ki, M hidrogen bölünsün MCH4 bərabərdir 40-də 1-ə. Görürəm ki, MCH4 MH2-dən 40 dəfə çoxdur. Yəni ki, bu ifadə bu formada yaza bilərik. Ki, bu da 40 dəfə çox ağırdırı soruşurdu. A variantına uyğun gəlir. 7-ci sual. Normal şəraitdə 5,6 litrinin kütləsi 11,5 qram olan qazın hidrogenə görə sıxlığını hesablayın. İlk öncə 5,6 litrinin kütləsi 11,5 qram olan birləşmə 5,6 neçədir bu? 5,6 11,5 dir 5,6 litri 11,5 səhv eləmirəmsə dedi. 22,4 litri x olar. X-i hesabladığımız zaman 4 dəfə ixtisar gedir. Bu deyilir 46. Yəni ki, X-in qiyməti 46 çıxdı. Hidrogenə görə nisbi sıxlığın istəyirdi.
DHC ilə hesablanır bilirik. Bu da ki, MX bölünsün M hidrogen olduğunu bilirik. MX-i 46 tapdıq. MH2 də ki 2-dir. Bu da bizə 23 verər. 23 verər. Bu da 7-dən A variantına uyğun gəlir. 8. 0,5 mol azot. 105 mol azot, 2240 ml oksigen, 3,36. Bunların xloriddən əvvəl qaz qarışığı neçə molekulu var? Molekulu soruşduğuna görə bunların hamısını mola çevirərik. 0,5 mol azot elə özü 0,5 mol verib burada azotun mol miqdarı. 2240 ml 2,24 litr eləyir. Bunu da ki, demək, mola çevirdikdə 2,24 litr eləyir, litrlə mililitrə çevirdiyimiz zaman. Bunu da böldükdə 0,1 verəcək bizə. Demək, oksigenin də mol miqdarı 0,1. 3,65 qram hidrogen xlorid, hidrogen xloridin kütləsini verib 36,5, 3,65-i 0,1 mol edər. Topladıqda bunları görürəm ki, edir 0,25 mol, yəni 0,25 mol etdi. 0,25 molu da ki, say ilə ifadə etdiyim zaman 6,25-ə vuraram. İndi 6,2-yə. Burasını 10^23. Bu deyilər 1,505, burasını 10^23. Bu da Y variantına uyğun gəlir 8-ci sualda. 9. Sıxlığı metan sıxlığından 4 dəfə çox olan qaz. Metan kütləsi 16-dır. Biz də ki, sıxlıqları artıq sıxlıq düsturundan əsasən bilirik ki, D bərabər olacaq. D4-də bərabərdir. X, hər hansı bir X qazıdır. Bölüblər metana. Yəni ki, M1 bölünsə M2 düsturundan əsasən X ilə bərabərdir, 64 çıxıb. Və bizdən 0,12 mol. 1 molun kütləsi 64-dür. Çünki biz MX-i, molyar kütləni burada hesablayırıq. Yəni, bunu belə biraz yazsaq daha yaxşı olar. MX 64-də bərabər olur. 1 molu 64-dürsə, 0,12 molun istəyir bizdən X yazaram. Bu da 12,8 edər. A variantına uyğun gələr. Sonra eyni şəraitdə götürülmüş 8 qram hidrogen, 56 qram azot qazların həcmlərini müqayisə etmək lazımdır. Bunun üçün də mola çevirmək lazımdır. 8 qram hidrogenin mol miqdarı, hidrogenin 1 molun kütləsi 2 qramdır. Görəm ki, 8-i 2-yə böldükdə 4 çıxır. 56-nı da ki, 28-ə böləcəm, çünki burada 28 verib. Bu da ki, 2 çıxır, 4 də 2-dən böyükdür. Demək, hidrogen azotdan 2 dəfə çoxdur. Yəni, VH2 bərabərdə 2VN2, bu da B variantına uyğun gəlir. 10-cu sualda. 11. Maddələrin tərkibində karbon-hidrogen atomlarının say nisbətləri 1/2,5 kimidir. Bunu hesablamaq üçün, əgər karbon və hidrogendən ibarət olduğunu görürəm bu birləşməni. Əgər karbona X deyirəmsə, hidrogenə 2,5X deyəcəm. Çünki bu, bundan 2,5 dəfə çoxdur. Havaya görə nisbi sıxlıqlar da 2 olduğundan, yəni ki, 2 bərabərdir MX maddəsi bölünsün 29. Bu da bizə tapdığı da MX-i 58 verir. Yəni ki, CXH2,5X-in kütləsi 58-ə bərabərdir. Bunu da hesablamaq üçün karbon nisbi atom kütləsi 12, hidrogen nisbi atom kütləsi 1 olduğundan hesablayarıq 12X plus 2,5x bərabərdir 58-ə. 14,5x bərabərdir 58 olduğundan x-i də buradan hesablayarıq. X bərabərdir. Demək, 2 dəfə olanda bu 29 edir, 4 dəfə. X 4-ə bərabərdir. X-in yerinə 4 qoyduqda olacaqdır S4H10. X-in yerinə 4 qoyduq. S4H10, bu da ki, Y variantında, yəni ki, yerləşmişdir. 12 ondan uyğundur. 13. Hansı qazların normal şəraitdə sıxlıqları eynidir? Sıxlıqları bir-birinə olan nisbəti, yəni ki, nisbi sıxlıq, Rho1-in Rho2 olan nisbəti, M1-in M2 olan nisbəti kimidir?
görürəm ki, kütlə ilə sıxlıq düz mütənasibdir. Yəni ki, kütlələri bərabər olan sıxlıqları bərabər olacaq. CO2-nin kütləsi 44 mR-ni hesabladıqda, CO2-8-i hesabladıqda 12 mR hesablamaqdır. Yenə 44. CH2 demək edəcəkdir 26, CH6 da edəcəkdir 30. Demək bizim cavabımız 1-3-dür, eyni olan kütlələr. Bu da ki, D variantında yerləşir. 14-cü sual oxşardır. 15-ci sual. Hansı maddənin 1 molun həcmi normal şəraitdə 22,4 litr həcm tutur? Halında olan maddə olmalıdır. Bu da ki, formaldehid Y variantına uyğun gəlir. Bunlar hamısı tək bir hidrogen rabitəsi olduğuna görə maye, bərk halda olanlar da var hətta ki, bu haldadırlar. Hansı qaz havadan ağırdır? Havadan ağırdır. Havanın da MR-in verib 29. MR hesablamaq lazımdır. Burada da ki, havadan ağır gələn SO2 olacaq. 32 plus 32 bizə 64 verir. Bu da havadan ağırdır. Ki, D variantına uyğun gəlir. Yüngüldür də ki, öz üst tapın, ondan oxşardır. 18, 0,5 molunun kütləsi 3,2 qram olan 3,2 qram olan qazın hidrogenə görə nisbi sıxlığın 0,5 mol, əvvəl bunun 1 molunu tapaq. Sıfırdan %5-i 3,2-dirsə, 1 molu mx edər. Mx-i hesabladıqda 64 çıxacaq. Bizdəki hidrogenə görə deyirsəm, dehidrogen x qazı 64-dür, 2-yə böldükdə 32 çıxacaq. Bu da ki, A variantına uyğun gəlir. 19 oxşar tiplidir. 20 də ki, onun əksidir, bunu həll edək. Yəni ki, 18 ilə 19-un əksidir 20. Hidrogenə görə sıxlığı 14 olan qazın 0,5 molunun kütləsini istəyir. Demək, biz bilirik ki, dehidrogen bərabərdir, deyir 14. Və biz hesablama hidrogenə görə x qazının nisbi sıxlığı da, yəni hesablama apardıqda 14 bərabərdir. Sonra mx, yəni ki, x qazının molar kütləsi bölünsün 2 bizə 14 verib. Buradan mx-i tapdıqda mx 28-ə bərabər olur. Və 0,5 molunun kütləsi, 1 molunun kütləsi 28 çıxdısa, 0,5 molunun kütləsi nə qədər çıxar? X deyə, x də bərabərdir, 14. Ki, bu C variantına uyğun gəlir. 21-ci sual, normal şəraitdə etilen və dəm qaz qarşılığında hansı qaz əlavə etdikdə qarşının sıxlığı artar? Etilenin formulu C2H4-dür. Dəm qazı da ki, CO-dur. C2H4-ün kütləsini hesabladıqda 12, bu da 4. C2, daha doğrusu 1. İndi birbaşa mən hesablamaq istədim. 12, bu da 16. 16. Bunların cəmi burada da 28 verəcək. Burada da MR-i hesabladıqda yenə 28 verəcək. Etilen 28, dəm qazı 28. Əlavə etdikdə qarşının sıxlığı artsın deyirsə, hər hansı bir x ədədi götürməliyik ki, bu 28-dən böyük olsun. Böyük olandakı Y variantındadır. 12, 1 hesabladıqda bunu 24 plus 6, bu da bizə 30 verir. Bu da ki, Y variantına uyğun gəlir. 21-ci sual. 22-ci sual oxşardır. Azot və dəm qazını da formulunu verdim. Hansı qaz havadan ağırdır? Bayaqçı sualla oxşardır. 29-dan çox olanı tapmaq lazımdır. Yüngüldəki 29-dan aşağı olanı. X və Y qazların hər ikisinin heliumə görə nisbi sıxlığı 11-ə bərabərdir. Bu qazların molar kütlələri də bərabər olmalıdır. Çünki istənilən demək, deyir ki, D heliuma görə deyirdi. Heliuma görə X qazının kütləsi 4-dür. Nisbi sıxlığı 4-dür. Mən buradan hesablama apardıqda MX bölünsün helium 4-ə ki, 11-ə bərabərdir. Üzr istəyirəm. 11-ə. MX-i tapdıqda MX bərabərdir. 44-dir. Heliumu görə Y qazının sıxlığıdır, yenə 11-dir. 11-ə görə MY-i tapdıqda bölünsün 4. Görürəm ki, MY-i də 44 verəcək.
Demək, MX, MY bərabərdir. Bu da ki, C variantına uyğun gəlir 25-dən. 26-cı sual. X və Y qazlarının maddə miqdarları bərabərdir. Maddə miqdarlar bərabərdirsə, həcmlər bərabərdir. Biz bunu demişdik daha. Yəni, N1 bölünsün N2, V1 bölünsün V2-yə bərabər olduğundan, maddə miqdarları da bir-birinə bərabər deyir. Yəni ki, V1 bölünsün V2 1 verəcək yəni bizə. 27-ci suala baxaq. Qazlar üçün doğru ifadələr göstərin. Molekullar arasında cazibə qüvvəsi çox azdır. Bəli, çünki molekullar çox rahat qırıla bilir. Yəni, havada daha rahat gəzə bilir qaz boşluğunda. Amma ki, suya girdikdə sıxlıq biraz çox aldığına görə çətinləşir. Amma, yəni, maye mühitə girdikdə molekulların cazibə qüvvəsi çox alır. Amma qazlarda bu zəifdir. Molekulların ölçüləri onlar arasındakı məsafədən çox kiçikdir. Bu da doğrudur. Yəni, bir də doğrudur, iki də doğrudur. Molekuldakı atomlar arasında yalnız polyar kovalent rabitə var. Bu rabitə bölməsindədir. Qeyri-polyar da ola bilər, polyar da ola bilər. Misal üçün, hidrogendə qeyri-polyar, amma misal üçün, deyək, H2O-da isə polyar, qazlarda deyirsə, CO2-də misal üçün, rabitə polyardır. Molekul qeyri-polyar, amma bu başqa məsələdir. 1-2 olacaqdır. Bu da D variantına uyğun gəlir 27-də. Doğrunu deyir, göstərin. Qazlar üçün doğru ifadələr eyni sualdır. 29, normal şəraitdə 22,4 litr oksigen, 22,4 litr hidrogendən neçə dəfə ağırdır? 22,4 litr hidrogen 1 mol deməkdir. 1 mol hidrogen də oksigen kütləsi 32 qramdır. 22,4 litr hidrogen yenə 1 mol deməkdir. Amma 1 mol hidrogenin kütləsi 2 qramdır. 32 qram 2 qramdan 16 dəfə çoxdur. Bu da ki, cavab A variantına uyğun gəlir 29-da. 30-cu suala baxaq. Normal şəraitdə 22,4 litr hidrogen, 22,4 litr oksigendən neçə dəfə yüngüldür? Yəni, eyni sual. Propan və butan hansı həcm nisbətində olduqda onlardakı hidrogen atomlar sayı bərabər olar? İndi propanın formulu C3H8, butenin formulu C4H8. Mən burada hidrogen atomlarına diqqət edirəm. Əgər hidrogen atomları görürəm ki, 1-in 1-ə də bərabərdir. Yəni ki, 1 böl 1 nisbətində elə götürsəm, alınır bu iş. Ona görə də A variantı edir. Metanda CH4, bir dənə buna da baxaq, oxşar olsa da. Propanda isə C3H8-dir. Görürəm ki, bunda 4 dənə, bunda 8 dənədir. Bunu 2-yə vurmalıyam ki, 8-ə bərabər olsun. Yəni, 2 böl 1 nisbəti alınacaq həmişə. Yəni, 2x, bu da x götürsək. 2 böl 1 nisbəti. A variantına uyğun gələcək 32-də. 33. Qazların sıxlıqlarının artma sırasını göstərin. Sıxlıqların artma sırası onların kütlələrinin artması ilə əlaqədardır. Yəni ki, biz bunu demişdik bayaqları. Burada da azot görürəm ki, 28, oksigen 32, xlordakı 71-dir. Ən çox xlordadır. Sıxlığın artması istiqamətindədirsə 3-2-1 olacaq. C variantına uyğun gələcək. Qazdan sıxlıqların artması sırasını göstərən oxşar sual. Sonra 35, 36, 37, bunlar demiş şey almışsa, ona görə 38-ə baxıram. Tərkibində eyni mol sayda hidrogen, azot və azot və NO olan qarşının kütləsi 90 qramdır. Deyir ki, hidrogen eyni molda deyir, azot da X moldur, NO da X moldur. Bunların hamısını, birini X götürürsün, hamısını X götürmək məcburiyyətindəyəm. Hidrogenin kütləsi 1 molunda 2 qramdır, azotda 28-dir. NO-da da ki, 30-dur. Kütlələrini hesabladıqda, yəni ki, X molunun kütləsini hesabladıqda hidrogen üçün 2X, azot üçün 28X, plus 30X, bərabər dedir 90-a. Burada da ki, 60x 90-a bərabərdir. X bərabərdir, 1,5 edir. X 1,5 edir. X-in yerinə 1,5 yazdıqda NO-nun kütləsi 45 çıxacaq. Çünki 30x idi NO-nun kütləsi. Bu da bərabərdir 45 edər. 45 qram. Və deyir ki, NO-nun kütlə payını tap. 45 qram 90-ın neçə faizini təşkil edir? 2-də 1-in. Buradakı faiz nə hesabladıqda 50%-dir B variantına uyğun gəlir 38-ci sualda. 39 oxşar tiplidir.
40-cı suala baxaq. Primitiv sualdır. Hidrogenin tərkibində hidrogen və xlor molekulun hansı nisbətə götürmək, onların molekulların sayı nisbəti 2/7 olsun deyir. Molekul desə hidrogen özü də molekul, xlor özü bir molekuldur. Elə 2/7 nisbəti elə bunların molekul nisbətlərini verəcək. C variantı. Yəni belə deyək, situasiya məsələsi olsa 2x bölünsün 7x kimi götürərik bunu. Nəticədə 2/7 edər. 40-cı sual. 41 oxşar tiplidir. 42-yə baxaq. Kütlələri bərabər olsun deyir 42-də. Propinin formulunu da verib 40, CH4-ün formulunu da verib 16. Bunların kütlələrini bərabərləşdirmək üçün bunlar üçün əkob tapmaq lazımdır. 40 ilə 16-nın əkobu 80-dir. 80 40-a bölündüyü zaman 5 edir. 2 edir. 16-ya bölündükdə də 5 edir. Yəni 2/5 nisbəti edir. Y variantı edəcək. Hidrogen və azot qazının hansı həcm nisbətində götürmək lazımdır? Kütlələr bərabər olsun. Oxşar tiplidir. 44-cü sual. Bundan elə bilirəm ki, keçən də mövzuda bir dənəsini yazmışdım. Oxşar tiplidir, amma yenə burada yazacağım. Deyir, normal şərtdə sıxlığı rho-dur. Bir molekulunun istəyir. Bir molekulunun, diqqət edin, kütləsi neçə qramdır? Biz 1 molunun kütləsini tapa bilərik. 1 molunun kütləsi rho bərabərdir. M bölünsün 22.4 edirdi. 1 molunun kütləsini buradan hesabladığımız zaman M bərabərdir. Bizə verəcək rho vurulsun 22.4. Bu 1 molunun kütləsidir, amma bizdən 1 molekulunun kütləsini istəyir. 1 molunda olan molekulların sayı NA qədərdir. Yəni rho vurulsun 22.4 NA-sındadır. Bizdən 1 molekulun istədiyinə görə 1 molekuluna tənasüblə burada X qoyarıq. X-i hesabladıqda rho vurulsun 22.4 vurulsun 1 daha yazmıram. NA-ya bölərik. Bu da ki, D variantına uyğun gəlir 44-də. Normal şəhətdə qazların sıxlığının, onların molekul kütləsində anasılıq qrafiki. Düsturda gördüyümüz kimi, molekul kütlə böyüdükcə qazın sıxlığı da böyüyər. Bu da ki, C variantına uyğun gəlir. Hər hansı bir qazı, misal üçün deyək ki, CO2 28-dirsə, 56 olan qazı götürsük, görürsən ki, istər-istəməz bu fərq verir. Bu da ki, demək C variantına uyğun gəlir 45-də. Onların kütləsində hansılıq qrafiki, yenə burada düz mütənasibliyi, oxşar sual. Propan sıxlığı metan sıxlığında neçə dəfə böyüşdür? Qayda var. Elə ρ1 bölünsün ρ2 bizə M1 bölünsün M2-ni verirdi. Sıxlıqların bir-birinə olan nisbəti, propan sıxlığın ρ1, metan sıxlığın ρ2 götürsük. Demək, bu da 44 bölünsün 16 edir. Bu da təqribi 2.75 zədd edər, yəni özü hesab edəsiniz, amma mən elə biləm A variantına uyğun gələr yəqin. Sonra propan sıxlığı hidrogen sıxlığında neçə dəfə çoxdur? Oxşardır. Özünüz həll edərsiniz. 49-a baxaq. 49-da deyir ki, eyni şəraitdə bərabər həcmə malik. Buradakı həcm mol miqdarı ilə eynidir, yəni 3 mol həcm, burada da deyir 3 mol həcm olmalıdır. 3 mol həcm CH4-ün də kütlələri hesablasaq, isin qazın molekul kütləsini, çünki bizə kütlə tapmaq lazımdır. 3-ü vuraram 16-ya, bu bizə 48 verər, yəni ki, bu qabın kütləsi 48-dir. 1.5 mol CH6, CH6-nın kütləsi... Kütlələr də yəni bir-birinə deyir bərabərdir, diqqət etsək. 1.5 mol CH6-nın kütləsini də hesabladıqda 24-6 plus 6 bizə 30 verəcək. MR-ni hesabladıq. Yəni 1.5 molun kütləsi 45 edəcək. Bu da ki, 45 plus 1.5x bərabərdir 48-ə. X-i də buradan hesabladıqda X bərabərdir, 2 çıxmalıdır. C variantına uyğun gəlir 49-cu sual. 50-ci sual 50-ci sualda nə deyir?
2,24 litr hidrogen və 2,18 qram azotdan ibarət qaz qarışığındakı hidrogen həcm payını hesablayın deyir. Həcm payını dediyinə görə görürəm ki, hidrogeni elə həcmlə verib, demək azotu isə kütlə ilə verib. Amma bunu biz həcmə çevirməliyik. 2,8 qram neçə litrdir bilmirəm, amma 28 qramının 22,4 litr olduğunu bilirəm. X-i buradan hesabladıqda 2,24 çıxır. Mən də görürəm ki, 2,24 litr ilə azot var imiş. 2,24 litrdə hidrogen. Bunların həcmlərinin nisb cəmi 4,48 litridir. Məndə ki, fi düsturuna əsasən H2-nin həcmin, yəni 2,24-ü ümumi həcmə bölərəm 4,48-ə. Vuraram 100-ə. Bu da bizə 50% verəcəkdir. Belə. Bu, səhv etmirəmsə, 100-ə qədər olan suallardır. Mən də ki, bunu dərs ərəfəsində çəkirəm. İndi birazdan sinifə getməli olacam. Özüm bu dərs arasında boşluq var idi. Ona görə deyim, şagirdlər üçün, yəni ki, izləyicilərimiz üçün çəkib yerləşdirim. Yəni, bu vaxtı vaxtım olur, o birisi vaxtlardakı gec olur deyə çəkə bilmirəm, hazırlaya bilmirəm. Gərək üzrlü hesab edəsiniz. Amma sabahkı gündə isə bu mövzunun sonuna çatacağım inşallah. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allaha əmanət olun inşallah.